Sədiq xanım salam. Hər vaxtınız xeyir olsun. Siz də mənim üçün paxlava xoşlayırsınız? Bəli, xoşlayıram. Xoşlayırsınız. Bu halvadır, hə, üzr istəyirəm, halva bağışlayın. Halva olsun. Amma qonşudan tapıb gətirə bilirsiniz. Heçə, biz nə qədər vaxt verə bilirsiniz? 4 dəqiqə ərzində, Sədiq xanım, siz 4 dəqiqə ərzində bizi, bax, o gözəl şəkimizin süfrəsinin bəzəyi olan o şəkil halvasını tapıb gətirəcəksiniz. Təxmin eləmişsiniz hansı qonşuda olar? Yəni, ola bilər şirniyyət yiyən. Bəlkə aşağı tərəfdəki qonşularımızdır. Aşağı tərəfdəki qonşularda. İstənilən aşağıda da nə qədər qonşu varsa, hamısının qapısını döyəcəyik, halva istəyəcəyik. 4 dəqiqədə Sədiq xanım vaxt getdi. 4 dəqiqədə halvanı gətir, bizdən hədiyəni götür. Vaxtımız uçur, dostlar. Həlvacın həlva, həlvacın həlva, həlvacın həlva. Helvacın helva, şeker lokumlu helva. Helvacın helva, şeker lokumlu helva. Helvacın helva, şeker lokumlu helva. Çadır altı Dəyərli izləyicilərimiz, biz halva gözləyirik, Şəki halvası. Bu gözəl elimizin, obamızın ən şirin süfrələrinin ən gözəl nemətlərindən biri. Bəli, bacımız gəldi, alqışlayaq bacımızı. Vaxtımızın bitməyinə az müddət qalmış. Bu gözəl şirniyyətləri tapdı, gətirdi. Bacı, rəhmət olsun, qoymuş olsun. Aha, burada bizim həm halvamız var, həm də paxlavamız. Mən də elə dil çaşar dizin deyə, bayaqdan paxlava, paxlava hay basmışam. Bacı, haradan gətirdiniz? Qonşu, nə gözəl qonşularınız var sizin belə tədarüşünü. Siz də pişirirsiniz, deyil mi? Əlbəttə ki, pişirir. Hansı xoşdursunuz, paxlavanı yoxsa halvanı? Paxlavanı. Paxlavanı xoşdursunuz. Görürsünüz də, bacıya əziyyət verdi, getirdi, gətdi, götürdü, gətirdi qonşudan. Bəli, mən də adına baxım, çox sağ olun, hörmətli dostlarımız mənim. Qeydimə qalır. Ağzı şirin olsun. Bilirəm, paxlamı çəkən çoxdur. Bakıda oturub, bax, bu, belə deyək, halvanı arzulayanlar. Gətəcəm sizə də, çör. Alqışlayaq bacımızı və bacımızın hədiyəsini təqdim eləyək. Verilən vaxt ərzində fərqi yoxdur qonşudan, dükandan, magazindən də gətirə bilərdi bacı onu. Halvanı gətirdi və bizdən gözəl hədiyə qazandı və gətir-götürün ikinci qalibidir. Hədiyəmizsə VIP Life-dən, bizim dostlarımızdan www.viplife.az saytına daxil olub. Hər cür kişi və qadın gözəllik vasitələrindən istifadə edə bilərsiniz. Ətirləri də var, hər cür ətirləri də var, gözəl-gözəl. Bacı, həyatınız ətirli olsun. Buyurun, bu bizim sizə hədiyəmiz. Və gətir-götür tam sürədən davam edir, dostlar.